Hello everyone, herkese salam. 6. sınıf İngiliz dili dərsliyinin 43. dərsini keçirik. Unit 5, Lesson 7, 5. bölmə, 7. dərs. Story time, hekayə vaxtıdır. Hekayəmizin adı The Elves and the Shoemaker by the Brothers Grimm. Brothers Grimm tərəfindən yazılmış Elflər və Çəkməçi. Gəlin, İlk önce hikayemizi dinleyek, ondan sonra okuyak ve tercüme edek. Track 26. The Elves and the Shoemaker by the Brothers Grimm. Once upon a time, they lived a shoemaker. He became very poor and couldn't buy leather anymore. He had material for one pair of shoes only. So in the evening, he cut the leather into the shape of the shoes and left his work on the table. He planned to continue in the morning. In the morning, he saw a pair of shoes on his table. He was shocked and didn't know what happened. He took the shoes in his hands. They were very beautiful. Later that day, a woman came into the shop and liked the shoes. She paid more than the usual price. Now the shoemaker had enough money to buy leather for two pairs of shoes. That night, he cut out the leather, and in the morning, he again saw two pairs of beautiful shoes on the table. The shoemaker sold all of them. He soon had enough money to buy leather for four pairs of shoes. The same thing happened. He again found very beautiful four pairs of shoes in the morning. It happened every day in the same way. He cut the leather in the evening, and shoes were ready in the morning. Soon he became rich. One evening he said to his wife, "Let's wait and see who is making shoes." The woman liked the idea. They hid themselves and waited. At midnight, two little elves came into the room. They had very old clothes on. They were very quick and tidy. They finished their job and ran away quickly. The next morning, the woman said, "The little men helped us and we became rich. We need to thank them. They don't have good clothes on. I want to make them little clothes. You can help too. Make two little pairs of shoes for them." The man agreed. The shoemaker and his wife prepared their presents. They decided to give their presents to the little man. So the shoemaker didn't put any leather on the table that night. They put their presents on the table and then hid themselves and waited for the little man. At midnight, they came in and wanted to start making shoes, but they didn't find any leather. First, they were confused, and then they saw the clothes and became very happy. They dressed very quickly, put the pretty clothes on, and sang, "Now we are boys so fine to see, why should we longer shoemakers be?" They danced and sang their songs and left the room. From that time on, they didn't come anymore, but the shoemaker lived a happy life. İndi isə gəlin dinlədiyimizi oxuyaq və tərcümə edək. Once upon a time, they lived a shoemaker. Bir zamanlar bir çəkməçi yaşayırdı. He became very poor and couldn't buy leather anymore. O çox kasıb oldu və daha dəri ala bilmədi. Leather dəri deməkdir. He had material for one pair of shoes only. Onun yalnız bir cüt ayaqqabı üçün materialı var idi. So in the evening he cut the leather into the shape of the shoes and left his work on the table. Beləliklə axşam o dərini ayaqqabı formasında kəsti və öz işini stolda qoydu.
He planned to continue in the morning. O, seher devam etmeye planlıyordu. In the morning, he saw a pair of shoes on his table. Seher, o öz stolunda bir cüt ayakkabı gördü. He was shocked and didn't know what happened. O çok təəccübləndi, lakin nə baş verdiğini bilmədi. He took the shoes in his hands. O ayakkabıları əlinə aldı. They were very beautiful. Onlar çox gözəl idilər. Later that day, a woman came into the shop and liked the shoes. O gündən sonra bir qadın mağazaya gəldi və ayakkabıları xoşladı. She paid more than the usual price. O onlara öz qiymətindən daha çox ödədi. Now the shoemaker had enough money to buy leisure for two pairs of shoes. İndi çəkməçinin iki cüt ayakkabı düzəltmək üçün lazım olan dərini alacaq yetərli qədər pulu var idi. That day he cut out the leisure and in the morning he again saw two pairs of beautiful shoes on the table. O gecə o dərini kəsti və səhər yenidən stolun üstündə iki cüt gözəl ayakkabı gördü. The shoemaker sold all of them. Çəkməçi onların hamısını satdı. He soon had enough money to buy leisure for four pairs of shoes. Onun tezliklə 4 cüt ayakkabı düzəltmək üçün lazım olacaq dərini alacaq kifayət qədər pulu var idi. The same thing happened. Eyni şey yenidən baş verdi. He again found very beautiful four pairs of shoes in the morning. O səhər yenidən 4 cüt gözəl ayakkabı gördü. It happened every day in the same way. He cut leisure in the evening and shoes were ready in the morning. Bu artıq hər gün eyni yolla baş verdi. O axşamlar dərini kəsti və səhər ayaqqabılar hazır idi. Soon he became rich. Tezliklə o varlı oldu. One evening he said to his wife. Bir axşam o öz həyat yoldaşına dedi. Let's wait and see who is making shoes. Gəl gözləyək və görək ayaqqabıları kim düzəldir. The woman liked the idea. Qadın bu fikri bəyəndi. They hid themselves and waited. Onlar özlərini gizlətdilər və gözlədilər. At midnight, two little elves came into the room. Gecə yarısı iki balaca elf otağa gəldi. They had very old clothes on. Onlar çox köhnə paltarda idilər. They were very quick and tidy. Onlar çox cəld və səliqəli idilər. They finished their job and ran away quickly. Onlar öz işlərini bitirdilər və cəld qaçdılar. The next morning the woman said. Növbəti səhər qadın dedi. The little men helped us and we became rich. Balaca adamlar bizə kömək etdilər və biz varlandıq. We need to thank them. Biz onlara təşəkkür etməliyik. They don't have good clothes on. Onların əynində yaxşı paltarlar yox idi. I want to make them little clothes. Mən onlara balaca paltarlar düzəltmək istəyirəm. You can help too. Sən də həmçinin kömək edə bilərsən. Make two little pairs of shoes for them. Onlar üçün iki cüt balaca ayaqqabı düzəlt. The man agreed. Kişi razılaşdı. The shoemaker and his wife prepared their presents. Çəkməçi və onun həyat yoldaşı hədiyələri hazırladılar. They decided to give their presents to the little man, so the shoemaker didn't put any leisure on the table that night. Onlar hədiyələri balaca adamlara verməyə qərar aldılar. Beləliklə çəkməçi həmin gecə stolun üstünə dəri qoymadı. They put their presents on the table and then hid themselves and waited for the little man. Onlar hədiyələrini stolun üstünə qoydular və gizləndilər və balaca adamları gözlədilər. At midnight they came in and wanted to start making shoes, but they did not find any leisure. Gecə yarısı onlar gəldilər, ayaqqabıları düzəltmək istədilər, lakin dəri tapmadılar. First they were confused and then they saw the clothes and became very happy. İlk öncə onlar çaşbaş qaldılar, lakin sonra paltarları gördülər və çox xoşbəxt oldular. They dressed very quickly,
put the pretty clothes on and sang. Onlar cəld əyinlərini dəyişdilər, gözəl paltarlarını geyindilər və mahnı oxudular. Now we are boys so fine to see, why should we long a shoemaker be? İndi biz qəşəng oğlanlarıq və nəyə görə daha çəkməçi olmalıyıq? They danced and sang their songs and then left the room. Onlar rəqs etdilər, öz mahnılarını oxudular və sonra otağı tərk etdilər. From that time on, they didn't come anymore, but the shoemaker lived a happy life. O gündən sonra onlar daha gəlmədilər və çəkməçi öz xoşbəxt həyatını yaşadı. The end, son deməkdir. Keçək növbəti səhifəmizə. Burada hekayə haqqında tapşırıqlar verilib. Gəlin birinci tapşırığa baxaq. Read the story and put the pictures in the correct order. Hekayəni oxuyun və şəkilləri düzgün ardıcıllıqla yerləşdirin. Baxırıq şəkillərə. Birinci şəklimizə C variantındakı şəkil uyğun gəlir. Ona uyğun olaraq deyə bilərik ki, the shoemaker cut the leather into the shape of the shoes. Çəkməçi dərini ayaqqabı formasında kəsir. İkinci şəklimizə isə A variantındakı şəkil uyğun gəlir. Deyə bilərik, in the morning he saw a pair of shoes on his table. Səhər o stolunun üstündə bir cüt yeni ayaqqabı gördü. Üçüncü şəklimizə isə D variantındakı şəkil uyğun gəlir. Deyə bilərik, he saw again some pairs of shoes on his table. O yenidən öz stolunun üstündə bir neçə cüt yeni ayaqqabı gördü. Dördüncüyə B variantındakı şəkil uyğun gəlir. Deyə bilərik, they hid themselves and saw two elves made shoes. Onlar özlərini gizlətdilər və iki elfin ayaqqabı düzəltdiklərini gördülər. Növbəti şəklimizə F variantındakı şəkil uyğun gəlir. Deyə bilərik, they prepared presents. Onlar hədiyələr hazırladılar. Və nəhayət sonuncu şəklə Y variantındakı şəkil uyğun gəlir. Deyə bilərik, the elves put the new clothes on and became very happy. Elflər yeni paltarlarını geyindilər və çox xoşbəxt oldular. İkinci tapşırığa baxırıq. Find the past simple forms of the verbs in the text. Bu feillərin mətindəki keçmiş sadə zaman formalarını tapın. Baxırıq, say demək kimi tərcümə olunur. Keçmiş sadə zaman forması olacaq said. Dedi. Come, gəlmək. Came, gəldi. Leave, tərk etmək. Left, tərk etdi. Sing, mahnı oxumaq. Sang, mahnı oxudu. Pay, ödəmək. Paid, ödədi. See, görmək. Saw, gördü. Cut, kəsmək. Olduğu kimi qalır. Cut, kəsdi. Hide, gizlənmək, keçmiş sadə zaman forması olur, hid, gizləndi. Sell, satmaq, sold, satdı. Run, qaçmaq, ran, qaçdı. Üçüncü tapşırığa baxırıq. Read the text and complete the sentence. Mətni oxuyun və cümlələri tamamlayın. Birinciyə baxırıq. The shoemaker couldn't buy material to make shoes because... Çəkməçi... Ayaqqabı düzəltmək üçün material ala bilmədi. Çünki, arxasını necə deyə bilərik? He was poor. O, kasıb idi. İkinci, one morning the shoemaker was very surprised because bir səhər çəkməçi çox təəccübləndi. Çünki, he saw a pair of shoes on his table. O, stolunun üstündə bir cüt yeni ayaqqabı gördü. Üçüncü, every night the shoemaker cut the leather and hər gecə çəkməçi dərini kəsirdi və nə görürdü? In the morning he saw red shoes on the table. Səhərlər o stolunun üstündə hazır ayaqqabılar gördü. Dördüncü, the shoemaker and his wife hid themselves in the corner. And çəkməçi və onun həyat yoldaşı özlərini küncdə gizlətdilər və nə gördülər? Deyə bilərik, they saw two elves came and made shoes. Onlar iki elfin gəldiyini və ayaqqabı düzəltdiklərini gördülər. Beşinci, the elves were happy because elflər
Xoşbəxt oldular. Çünki niyə? They saw the clothes. Onlar paltarları gördülər. Dördüncü tapşırığa baxırıq. Prepare three questions and ask them to your partner. Özünüz üç sual hazırlayın və yoldaşınıza o sualları verin. Bunu isə sizin özünüz etməlisiniz. Əlbəttə ki, bunun nəticəsində diyaloq yaranacaq və sizin nitqiniz daha da inkişaf edəcək. Bugünlük dərsimiz də bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanalıma abunə olmağı və yoldaşlarınızla paylaşmağı unutmayın. Goodbye!